Həzərat, bilirsiniz ki, mən ne işittim, gərək sizlə bölüşəm. Dərtləşməsəm, vallah bağrım çartlayar. Suraxandakı 282 nömrəli məktəbdə olanlardan xəbəriniz var da. Şagird bıçaqla gəzir, sinif yoldaşlarını söyür, ana müəllimləri şantaj eləyir. Məktəbdə təhsil idarəsində deyir ki, ailənin psixoloji problemi var. Eşidirsən, matun mutun quruyur. Beynimə cavabsız bir yığın sual gəlir. Məsələn, bu uşaq 7-ci sinifə kimi nə təhər gəldi? Bu vaxta kimi məktəbin psixoloqu hara baxırdı ki, bu uşaq bu hala gəlməmiş bir çare tapmadılar. Ümumiyyətlə, nə vaxta kimi bizdə məktəbdə psixoloq ştatı əmigəlini dayqızı ştatı olacaq? Nə vaxt hərə öz işi ilə məşğul olacaq? Bir o günü görsəydim, heç ölməzdim. Hələ deyilənə görə valideynlər də, uşaqlar da, lap elə müəllimlər də internatdan gələn uşaqları bəyənmirlər. İnanıram, gözümün də şahidiyəm. Məktəbdə kənddən gəldiyinə görə uşağı gözüm çıxdıya salırlarsa, indi gör, internata görə nələr eləməzlər. Bir də cıngırınız çıxsa, vay halınıza. Ola bilər, uşağın problemi var. Bəs müəllim, pedagog, şantaj videosu nə deməkdir? Müəllim normalsa, nədən çəkinir? Sonra da deyirik ki, alim yetişdirin, elmi icad eləyin. Adı məktəbdə yaşanan ekstremdən vaxt qalır bəyən? Nə olub, niyə haki salmısan? Alim demiş, Alman alimləri koronaya qarşı qolları çırmalayıb. Bu oldu xub xəbər. Yo, gözünüzü qorxutmayın. Heç özünüzü qorxaq da öyrətməyin. Yeni ştam, yeni həb ya da yeni bir vaksin yoxdur. Siz də inanmırsınız, hə? Bir həftə içində bircə dənə də ştamp gəlməyib. Hə, gəlməyib. Hələ açıqlama veriblər ki, omikron ştamı yüngüldür. Ona görə də çox tez yayılır. Amma xub xəbər bu deyil. Əsas və nu üçün vacib xəbər odur ki, uzun çək-çəvirdən sonra alimlər aşkar eləyiblər ki, sən demə, qara quş armudunun şirəsi bu zəhrimarı, bu adı batmışı 97% məhv eləyir. Alimlər deyir ki, eyni təsiri nar şirəsi də göstərilmiş. Gözümüz aydın, deyəsən, korona getmək istəyir axı. Yaxşı el məsəli var. Ver niyyətin haram, mənzilin oran. Nə bilim vallah, bilmirsən, hansı günüvə sevinib, hansına gözvin yaşın tökəsən. Sıra günkü Qarabağ Bazel oyunu da 0-3 qutardı axı. Səbəb? Hücumçumuz yox, qapçımız yox. Hakimlər də imkan vermədi ki, ürəyimizi soyutmaq üçün bircə dənə qol da olsa vuraq. Oy, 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 top 2 metr içərdə idi. Onsuz da Qarabağın bazenindən oynamağı özü-özlüyündə bir anomaliya idi. Qarabağın bugünə kimi elədikləri belə millimizin 8-0-larına baxanda böyük qələbə sayılır. Əş, bizdə onsuz da heç vaxt futbol olmayıb, olmayacaq da. Bunu bura kim bıraxıb? Əş, qışqırma üstümə bircə, arvadın zadın deyiləm sənin. Demişim, deyəcəm. Belə görürəm ki, heç Avropada buna imkan vermək fikrində deyil. Görmürsən, o boyda sakit, təmkinli Qurban Qurbanovu döndərib hüquq müdafiəçisi elədilər. Kişi açıqlama verib ki, insan haqlarını bu dərəcədə yemək olmaz. Düz deyir də yazıq. Bəlkə də hakimlər haqsızlıq eləməsəydi, bizim xeyrimizə olan bir 3-0 görərdik. Özü də bu haqsızlıq səhər axşam insan hüquqları deyib səs-küy salan Avropanın göbəyində, İsveçrədə baş verdi. Gərəkdi ki, hər işdə üz eləməyi bacarasan. Lap elə əməkdar artist Cavanşir Məmmədov kimi. O boyda kişi deyir ki, cəmaat pul yığıb müğənniləri saxlamalıdır. 10 milyon millətimiz var. 10 milyonun 5 milyonun qoyruq qırağı. 5 milyonun 50 qəpikdən 5 minə qədər, 10 minə qədər nəyə imkan çatırsa, həmin hesaba pul köçürülür. Buyur, başımıza xeyir. Bu ideya hardan gəldi sizin o gözəl başınıza? Hələ əlavə deyilib ki, bu tamaşaçı sevgisini ölçmək üçün meyyar ola bilər. Sevdiyimiz müğənniyə 50 qəpik 1 manat verəndə dünya dağılmaz. Acından belə eləyirlər. Cəmaat heç külfətini saxlamağa pul tapmır, bunlar da deyir ki, bizi də saxlayın. Elə ki, yazmağa, oxumağa bir söz tapmadılar, başlayırlar qeyri-adi açıqlamalar verməyə. De, biri də şairə nazilə. O gün bir qalmaqallı paylaşım eləyib, İnan Allaha, siquşu nəri atıb mənə paylaşımı. Day soruşmadım ki, bunun nömrəsi səndə neynir? Mehrab, qurcalı o şəkli baxsınlar. Deməli, Ağa Kərimin yanına gedəndə meyxanaçının oğlu bunu içəri bıraxmayıb. Bu da yazıb ki, psixotrop iynələri yazığın, yəni Ağa Kərimin. Canına doldurursunuz ki, ayılmasın. Bağı da 150 minə satdığınızdan xəbəri olmasın. Mən ölüm, bu boyda Bakı, o boyda Dallası keçib. Bu nasıl hayatlar oğlum?
Oğul da hirslənib verib bunu polisə. Ya da elə deyir. Deyir ki, verəcəm. Görün bunun üstündə mən sizi tutduram ya yox. Cəmiyyətdəki qaynarlığa baxay qurban olum. Hər gün pulsuz kinoya baxırıq. Ta nə istəyirsən var. Dallas demiş, Amerika Birləşmiş Ştatlarında məşhur şirkət rəhbərlərindən olan Vishal Qar 900 işçini onlayn görüşə dəvət edib. Burada elə bir xəbər yoxdur, ola bilər. Hamı zəngə qoşulandan sonra isə onların qovulduğunu elan edib. Bax, xəbər budur. Əgər bu görüşə qatılmışsınızsa, deməli işdən qovulacaqlar adlı həmin şanssız qrupa siz də daxilsiniz. Adamdakı hikayə baxırsan. Sən demə, hələ bu dərgilərdən birində işçilərinə mesaj da göndəribmiş ki, 2 saat çalışanlar 8 saat çalışan dostlarımızın zamanını uğuruyor. Hələ bir artıq əksiz sözlərlə işçilərini təhqir edirmiş. Deyirəm, qoy bu olaydı Taylandda. İki kəlmə çaşdığı üçün şirkətini gözünün qabağında od vurub yandıraydılar, kül eləyəydilər, ağlı gələydi başına. Müdürü onu danladığı və daha yaxşı işləməsini istədiyi üçün şirkəti yandıran qızı deyirəm. Düzdür, hadisədən sonra qız tutulub, amma yanğını 40 yanı söndürən güclə söndürüb. Öz aramızdır, bir-iki tanış var axı orada. Götürdüm, zəng elədim. Maraqlandım ki, görüm nə məsələdir. Qız deyirmiş ki, ürəyimdən elə bir tikan çıxıb ki, ömürlük də yataram. Of, necə bağrıma basardım onu, necə basardım? Deyirəm, vallah qorxuludur. İndi gərək işçiyə sözü deyəndə də bir yox, iki dəfə fikirləşəsən. Vallahi başınıza bir oyun açaram ki, dəymiş üzrə dura kağız tökülər. Şükür Allaha, elə bir dövrə doğulmuşuq ki, bilmirsən kim hansı hərəkəti niyə eləyir. Məsələn, elə bu qaqaş kimi. Bax, bu hərəkəti hansı səbəb eləyəsən? Pulun üstünə tüpürüb terminala salır. Özü də hadisə çox uzaqda yox, elə paytaxtımız Bakıda baş verib. Xətadır da, şeytan işidir. Deyirəm, görəsən bunlar nə ilə qidalanır? Sonradan polis əmlər gəlib qaqaşı çağırıb, o da üzrxahlıq eləyib. Adam ağzını danışığını bilməyəndə olur belə. Bütün adlardan üzr istəyirəm. Valla, bizim polis əmlərə görə gərək şükr eləyək. Amerika Birləşmiş Ştatlarında bir nəfəri dükkanın hər yerinə tüpürmüşdü deyə tutub basmışlar çəri. Özü də terrorçu kimi. Gərək bunu Azərbaycan pulundan 100 dəfə üzr istəmək cəzası veriləydi heç olmaya. Qaynar həyat yaşayan tək biz də deyilik. Ərəb qardaşlarımız da baş qatmağın, həyatı maraqlı eləməyin min bir yolun bilir. Məsələn, bu yaxınlarda keçirilən dəvələrin gözəlliyi yarışlarını götürək. Yarışlardan 40 dəvəni qolluyublar. Səbəb də odur ki, sahibləri dəvələrə botoks eləyib. Deyirəm, əziyyət çəkəsən, pul tökəsən, sonra da 66 milyonluq fondu olan müsabiqədən botoksa görə qovulasan. Sənin 5000 manısın cəhənnəmə, mənim bir yapmasın hara gəlmiyor. Akşi, pul ki çox oldu, özümüz ora-buramıza əl gəzdiririk. Heç kim də bizə heç bir söz demir. Bu, başqa məsələ. Amma day heyvanlara da botoks eləmək, heyvanın ağzın burnunu uzatmaq, bu axı heç insanlıqdan da deyil. Dünya dönüb olub böyük bir cəngəllik. Bilmirsən, harada başqa nə gələcək. O gündə Rusiyada bir nəfər əlində qılınc, altında da at, mağazinə basqın eləyib. Polisə ifadəsində də deyib ki, atım çörək istədi, mən də ona seçim şansı verdim. Polis də bunun ifadəsini ciddi qəbul eləməyib, həbs eləyib. Hələ bir qılıncını yoxlanışa da göndəriblər. Ay qardaş, sən harada yaşayırsan belə? Bu nəyin eyfariyasıdır? İndiki zamanada heç ağlı başında olan adamlara seçim şansı verən yoxdur. Düzdür, birin qoyub birin danışıram. Amma Çindən də bir daha maraqlı xəbərim var. Onu da deyim, sağ olaşaq. Deməli, Çində bir nəfər xanımın evinin döşəməsi çöküb, xanım da bir baş alt mərtəbədəki dükana düşüb. Öz aramızdır, Çinlilər də bizdən dala qalmır, ha? Necə deyərlər, yıxılana balta vuran çox olar. Çin cəmatı da düşüb qızcığazın üstünə ki, xanım evdə çox atlanıb düşürdü. Deməli, o boyda evin döşəməsi, bu boyda dükkanın tavanı çöküb, heç kim demir ki, bu binanı kim tikib? Nədən yiyib ki, indi bu vəziyyət yaranıb? Hamı bu yazdığı günü qara eləyib. Neynəsin axı bu yazıq?
Korona, karantin dedi, hamımız evde yiyib içib kökəldik. Yəqin arıqlamaq üçün atılıb düşürmüş də. Ağız bir genel çalım sence, ağız bir deyik. Sağollaşmamış sizden bir söz də soruşum. Telefonum nə tərdi, təzə almışam. Hər neysə, özünüzü düz atarım. Gözüm üstündədir. 3, 2, 1. Goodbye to you.